Salam, vaxtınız xeyir olsun. Realda intervyu vaxtı sizinlə mənəm Kamil Eldaroğlu. Real intervyudə bu dəfə biz rəqəmsal transformasiyanı müzakirə edəcəyik. Qonağım isə Ceyhun Salmanov, Asan Xidmətin sədr müavini və Fariz Cəfərovda Elektron Hökumətin İnkişaf Mərkəzinin direktoru. Hər birinizi xoş gördük, xoş gəlmişsiniz. Xoş gördük. İlk olaraq istərdim bundan başlayaq. Dövlət xidmətlərinin elektronlaşdırılması prosesi hansı formada baş verir? Ümumilikdə, yəni biz rəqəmsal transformasiya deyəndə nəyi nəzərdə tutmalıyıq və hansı istiqamətdə öz planlarımızı həyata keçirməliyik? Ümumilikdə götürsək, dövlətin öz xidmətlərini vətəndaşlara və şirkətlərə, digər biz G2G, G2B, G2C xidmətləri deyirik, çatdırılması baxımından bir neçə modellər var, mərhələlər var. Bunlardan birincisi elektron hökumətin birinci mərhələsidir ki, həmin mərhələdə vətəndaşlar yalnız dövlətdə olan xidmətlərlə bağlı məlumat ala bilirlər elektron mühitdə. İkinci mərhələdə isə dövlətdə olan dövlətin vətəndaşları dövlət xidmətlərinə həm ala bilirlər, həm onlara cavab göndərə bilirlər dövlətə və interaktiv şəkildə bir məlumat mübadiləsi prosesi həyata keçirilir. Və üçüncü mərhələdə isə artıq dövlət xidmətləri proaktiv olaraq vətəndaşların ayağına gəlir. Əgər əvvəlki vəziyyətdə dövlət xidmətlərini vətəndaşlar özləri axtarıb tapmalı idilərsə, artıq üçüncü mərhələdə dövlət vətəndaşı axtarır. Məsəl üçün, dövlət deyir ki, sənin pasportun vaxtı bitib, yeni pasport almalısan, nigaha girdinsə, soyadı dəyişmişsənsə, sərhədləri dəyişməsən və digər məsələlər. Və bu, belə mərhələlərlə növbəti mərhələlərə gedir. Bizdə dövlət xidmətlərinin elektronlaşması baxımından əsas məsələlərdən biri dövlətdə olan vətəndaşlarla bağlı məlumatların elektron mühitə keçirilməsidir. Elektron mühitə transformasiya olunduqdan sonra həmin məlumatların hansı dövlət qurumları tərəfindən, hansı dərəcə istifadəsi məsələləri həll edilməlidir ki, vətəndaş dövlətə müraciət edərkən bir dəfə müraciət eləsin, artıq digər sənədləri gətirməsin, digər qurumlardan sənədlər toplayıb və dövlət orqanının qapısına gəlməsin. Asan xidmət modelinin özü bu məsələni vahid mərkəzə toplamaqla həll edib. Məsələn, vətəndaş bir mərkəzə yaxınlaşdıqda digər dövlət xidmətlərindən bağlı olan sənədləri yaxından əldə edir ki, digər qurumlara getməsin. Artıq elektron mühitdə isə bunlar vətəndaşın heç bir müraciəti olmadan elektron şəkildə digər dövlət qurumlarından alınır və vətəndaş bir dəfə müraciət etməklə bir neçə dövlət qurumunun xidmətini bir dəfə alır. Buna only once prinsipi deyilir, belə beynəlxalq şeydə. Yəni, bir dəfə müraciət edir və bir dəfə müraciət edilməkdən bir çox dövlət qurumlarının xidmətlərini əldə edirlər. Aha. İstərdim, Fariz müəllim, məsələyə siz də belə deyək, öz fikirlərinizi bildirəsiniz. Ümumilikdə, bax, bu formada olan da, yəni söhbət elektron bazanın təkmilləşdirilməsinə gedəndə dövlət agentliyi ilə sizin qurum arasındakı bir ortaq cəhət, yəni rol nədən ibarətdir? Dövlət agentliyi, ümumiyyətlə, elektron hökumət inkişafı mərkəzi dövlət agentliyi tabeliyində fəaliyyət göstərən strukturdur və dövlət agentliyi ümumi rəqəmsallaşma siyasətini müəyyənləşdirən və koordinasiyanı ümumi olaraq aparan təşkilatdır. Biz isə o formalaşan siyasətin icra olunması, dövlət qurumları arasında koordinasiyanın icra mexanizmlərini tətbiq edirik, portallar yaradırıq, xidmət portallarının yaradılmasını həyata keçirdirik, bir çox yeni həllərin yaradılması və ictimaiyyətə təqdim olması istiqamətdə işləri görürük. Bilirsiniz ki, dövlət agentliyi həm asan xidmət mərkəzlərinin yaradılması, idarə olunması və vətəndaşlara xidmətlərin göstərilməsinə məsul tərəfdir. Buna biz offline dediyimiz bir pəncərə prinsipi ilə, vahid məkan prinsipi ilə xidmətlərin göstərilməsidir. Elektron hökumət tərəfində isə MyGov, eGov portalları vasitəsilə və digər dövlət xidmət portalları vasitəsilə həmin vətəndaşlara göstərilən xidmətlərin onlayn, virtual məkanda fasiləsiz olaraq vətəndaşlara göstərilməsini ehtiva edir. Yəni, dövlət agentliyi həm fiziki olaraq xidmətlərin vətəndaşlara çatdırılmasında, həm də onlayn formasında çatdırılmasında məsul olan bir strukturdur. Cəvim əlim, istərdim asan finans layihəsində toxunaq. Burada əsas məsələlərdən bir də vətəndaşların kağız daşıyıcılardan azad olması məsələsidir. Bu, hansı formada tənzimlənir? Ümumilikdə, bayaq biraz öncə də qeyd etdiyimiz kimi elektronlaşma vətəndaşların işini çox rahatlaşdırır və xidmətlərin vətəndaşlara rahat şəkildə göstərilməsini təmin edir. Bu məsələlərlə bağlı artıq bir neçə elektron platformalar yaradılıb Dövlət Agentliyinin tabeliyində olan Elektron Hökumət İnkişafı Mərkəzi tərəfindən. Asan Finans da bu layihələrdən biridir. Aha. Asan Finans layihəsi əslində nəyə xidmət edir? Dövlətdə olan dataların banklara, bank olmayan kredit təşkilatlarına, sığorta şirkətlərinə, maliyyə institutlarına çıxarılmasını və onlara əlçatan edilməsini özündə ehtiva edir və vətəndaşlar əvvəllər banklara müraciət edərkən kreditlə bağlı, digər məsələlərlə bağlı müxtəlif sənədlər gətirməli olurdularsa, artıq banklara biz imkan yaratmışıq ki, bu məlumatları dövlət sistemlərindən götürsünlər.
Nəticə olaraq həm bankların məsələləri emallı sürəti artıb, vətəndaşların daha çox vətəndaşa xidmət edə bilirlər, daha rahat şəkildə xidmət edə bilirlər. Eyni zamanda vətəndaşların da banklarla münasibətdə bir çox sayda sənədlərin təqdim edilməsindən bağlı əvvəldən olan iş yükü azalıb, problemləri azalmış olmuşdur. Və artıq demək olar ki, ölkənin bütün bankları, bir çox bank olmayan kredit təşkilatları, sığorta şirkətləri bu sistemə qoşulmuşdur və xidmətləri bu sistem üzərindən göstərilir vətəndaşlara. Aha. Fazil müəllim, bir də bir məsələ var, rəqəmsal hökumətin komponentləri ilə bağlı. Yəni bunlar nələrdən ibarətdir? Yəni ekosistemin tam fəaliyyət göstərməsi üçün bizə nələr lazımdır? Ümumiyyətlə ekosistem kifayət qədər genişdir. Burada biz beynəlxalq təcrübəyə də baxsaq 12 əsas komponent mövcuddur. İlk olaraq normativ hüquqi baza yerində olmalıdır. Çünki istənilən qurulan sistemin standartları, qaydaları, normativ çərçivələri müəyyənləşməlidir. Digər tərəfdən məlumatların əlçatanlığı məsələsi var. Yəni məlumatlar normal formada toplanmalıdır. Onların təhlükəsizliyi təmin olunmalıdır. Onlara əlçatanlıq təmin edilməlidir. Digər tərəfdən portallar vasitəsilə, yəni o məlumatlar əsasında vətəndaşlara xidmət göstərən portallar mövcud olmalıdır. Bununla yanaşı inklüzivlik təmin olunmalıdır. Yəni dövlət konstitusion hüquqi olaraq bütün vətəndaşlara irqindən, cinsindən, yaşından və mənsubiyyətindən asılı olmayaraq bütün xidmətləri əlçatma etməlidir. Burada əlillər üçün də, digər sosial təbəqəyə aid olan insanlar üçün də xidmətlər əlçatan olmalıdır. Yəni dolayısıyla bu günləri həm asan xidmət mərkəzlərinin inkişaf etməsi, həm portalların yaradılması, vətəndaşlar rəqəmsal xidmətlərin göstərilməsinin məhz mahiyyəti hər təbəqə olan, yaşlı təbəqə, əlil təbəqə, digər təbəqədə olan insanlarda xidmətləri əlçatan etməkdir. Və cənab prezidentin həmişə qeyd etdiyi kimi dövlət siyasətinin mərkəzində vətəndaşa xidmət dayanır. Onun üçün asan xidmətdə də fikir odur ki, xalqa xidmət prinsipi götürülüb. Komponentlərdən digər biri vətəndaş iştirakçılığının təmin edilməsidir. Çünki vətəndaşlar proseslərdə iştirak etməlidir. Çünki yaradılan xidmətlər onlar üçün yaradıldığına görə onların fikri alınmalıdır. Şəbəkə infrastrukturu qurulmalıdır. Dövlət informasiya sistemləri arasında əlaqələrin təmin olunması. Digər komponent data infrastrukturudur. Data center, yəni bu məlumatların toplandığı texniki avadanlıqlar, onların təhlükəsizliyi qaydasında olmalıdır. Bununla yanaşı açıq məlumatlar sistemi. Bu açıq məlumatlar sistemi nədir? Fərdi olmayan vətəndaşlara və yaxud da obyektlərə, cisimlərə aid olan məlumatların startapın inkişafına, digər IT şirkətlərin və yeni xidmətlərin yaradılması üçün bir platformanın yaradılmasıdır. Bununla başqa həm rəqəmsal savadlılıq komponenti var ki, biz nə yaradırıq, yaradaq. İnsanların bilik və bacarıqları və texnologiyadan istifadə, eyni zamanda portaldan istifadə imkanları da ona adekvat olmalıdır. Bu paralel inkişaf etməlidir. Eyni zamanda komponentlərdən digər birisini biz göstərə bilərik. Üçüncü tərəflər. Burada özəl sektor var, eyni zamanda QHT-lərin iştirakı məsələsi var, digər dövlət qurumlarının iştirakı var. Bütün tərəflərin həm ahəng şəkildə sinerji yaradaraq iştirak etməsi vacib məsələlərindədir. Digəri isə bölüşülə bilən xidmətləri biz misal göstərə bilərik ki, bölüşülə bilən xidmətlər odur ki, bir qurum tərəfindən yaradılan xidmətlərin digərləri tərəfindən də çox rahat şəkildə istifadə etmə imkanları yaradılsın. Yəni gördüyünüz kimi rəqəmsal quruculuq dedikdə, rəqəmsal transformasiya dedikdə yalnız portalın yaradılması vətəndaşa xidmət tərəfi deyil. Bu ən son məqsəd dəsində vətəndaşın gördüyü tərəf. Arxada kifayət qədər böyük işlər dayanır ki, bunların hamısı paralel şəkildə inkişaf etməlidir ki, nəticədə vətəndaş məmnun olsun, vətəndaşa çevik xidmətlər göstərilə bilsin, rəqəmsal xidmətlər innovativ üsullarla vətəndaşa çatdırılsın. Dolayısıyla bu qeyd olunan komponentləri 12 komponent olaraq ümumiləşdirə bilərik. Burada əsas məsələlərdən biri eyni zamanda kadr bazasının formalaşdırılmasıdır ki, rəqəmsal hökumətin ən əsas komponentlərindən biridir ki, düzgün kadrlar olsun ki, həmin həm bu portalları elektronlaşdırıb vətəndaşların istifadəsinə verə bilsin. Eyni zamanda digər qurumlarda da həmin kadrların olması rahat şəkildə əlaqələndirmə həyata keçirməyə kömək edir. Cəman, ümumilikdə dövlət xidmətlərinin elektronlaşdırılması əslində təbii ki, bəlli bir məsələdir. Vətəndaşların daha da işlərin asanlaşdırılması istiqamətində yönəlik addımlar atılır. Amma bu istiqamətdə, yəni rəqəmsal transformasiyanın daha da sürətləndirilməsi üçün biz daha hansı addımlar atmalıyıq ki, yəni bu səviyyə bizdə daha ən pik həddə çatsın və bir məqama da istərdim toxunaq ki, yəni bu sual hər kəsə aiddir. Yəni biz bu sistemlərdən istifadə edərkən beynəlxalq təcrübəyə yiyələnirikmi? Məsəl üçün inkişaf eləmiş ölkələrin bu sistemlərindən yararlanırıqmı? Çox yaxşı sualdır. Ümumiyyətlə mən qısa bir tarixə bir nəzər salaq. Aha, buyurun.
Proses 2003-cü ildə başladı. 2003-cü ildə Milli Strategiya qəbul edildi elektron hökumətin inkişafı ilə bağlı və 2008-ci ildə, 10-cu ildə və bir neçə dövlət proqramları oldu bu prosesin belə sürətləndirilməsi ilə bağlı. 2018-ci ildən isə ölkə rəhbərliyinin fərmanına əsasən elektron hökumətin əlaqələndirilməsi və operatoru funksiyaları dövlət agentliyinin tabeliyinə keçdi. Artıq dövlət agentliyində bu proseslər keçəndən sonra bizim eləməli olduğumuz, strateji yol xəritəsində görməli olduğumuz ən əsas işlərdən biri mövcud infrastrukturun dayanıqlı səviyyəyə gətirilməsi və yerli məhsulların ortaya qoyulması idi. Yerli məhsulların ortaya qoyulması bizi daha çevik eləyir ki, məsələn, biz hər hansısa bir əlaqələndirməyi həyata keçirərkən və yaxud da xidmətləri həyata keçirərkən daha sürətli müdaxilə edə bilirik. Və biz artıq bu ilin əvvəlində asan biri sistemini buraxdıq istifadəyə. Asan biri sistemi nədən ibarətdir? Əvvəllər biz X-Road sistemini istifadə edirdik ki, bu Estoniyanın məlumat mübadilə sistemi idi. Biz bu sistemdən asılı vəziyyətdə idik. Bir çox şeylərə müdaxilə edə bilmirdik. Amma öz sistemimizi ortaya qoyduqdan sonra artıq biz rahat şəkildə dövlət qurumları arasında əlaqələndirməni təmin edə bilirik. Asan login sistemini buraxdıq istifadəyə ki, asan login sistemi vətəndaşlar bir qapıdan girməklə dövlətin bütün xidmətlərinə, bütün portallarına çıxış əldə edirdilər və bu vətəndaşların işini daha da rahatlaşdırırdı. Demək istədim ondan ibarət ki, biz mövcud infrastrukturu təkmilləşdirilməsi və dayanıqlığın təmin edilməsi bunun birinci mərhələsi idisə, növbəti mərhələdə biz bu infrastruktur arasında əlaqələndirməni qurmalıyıq. İnfrastruktur arasında əlaqələndirməni artıq biz bir neçə müddətdir ki, biz bunu həyata keçiririk. Lakin qarşımıza çıxan əsas problemlərdən biri dövlət qurumlarının informa sistemlərinin tam müasir tələblərə uyğun olmaması, eyni zamanda dövlət qurumlarının bazalarında məlumat sistemlərində olan məlumatların tam elektron şəkildə olmamasıdır. Məsələn, vətəndaşlar hər hansısa bir xidmətə müraciət edərkən ola bilər ki, vətəndaşın bir məlumatını olduğu kimi çəksin və digər xidmətə ötürsün, lakin bəzi məlumatları isə götürə bilməsin. Bu, onu göstərir ki, dövlət orqanlarının, qurumlarının, bazalarının da inkişaf etdirilməsi bu prosesin ən əsas tərəflərindən biridir. Bildiyiniz kimi, ölkə rəhbərliyinin son sərəncamı oldu, rəqəmsal transformasiyanın əlaqələndirilməsi və sürətləndirilməsi ilə bağlı. Əgər dövlət agentliyi xidmətlər sahəsində rəqəmsal transformasiyanın əlaqələndirilməsini, inkişafını koordinasiya edirsə, təmin edirsə, artıq Nəqliyyat Rabitə Yüksək Texnologiya Nazirliyinə tapşırıldı ki, həm bu Smart City, ağıllı şəhər, ağıllı kənd elementlərini, eyni zamanda infrastruktur elementlərinin əlaqələndirilməsini həyata keçirsin və bu növbəti mərhələ olacaq ki, biz rəqəmsal transformasiyasını daha da sürətləndirək və vətəndaşlara daha rahat xidmətlərin çatdırılmasını təmin edir. Və ən əsas məsələlərdən də biri məlumatlığın artırılmasıdır ki, bu nə qədər sistem yaradaq, nə qədər iş görürük. Əgər vətəndaşlar bundan istifadə etməyəcəksə və faydalılığı olmayacaqsa, bu sistemlərin gözəl yaradılmasının və ora vəsait sərf edilməsinin heç bir dəyəri yoxdur. Bunun dəyəri ölçülür vətəndaşın bu xidmətə müraciət edib və istifadə etməsi. Necə ki, biz asan xidmətdə öz işimizin nəticəsini vətəndaşların müraciət statistikası və məmnunluq səviyyəsi ilə ölçürüksə, eyni zamanda elektron xidmətlərdə də elektron rəqəmsal transformasiyanın da nəticəsi belə olmalıdır ki, həm vətəndaşlar, şirkətlər, dövlət qurumları aldıqları xidmətdən razı olmalı və istifadə eləməlidirlər. Burada əslində bir məqam da var. Həmin, məsəl üçün, portallardan istifadə edən zaman da asanlılıq, sadə dilin olması, yəni rahatlıq. Çünki vətəndaş gəlir nəzərə alır ki, bütün ölkənin vətəndaşların hər biri kompüter sisteminə yaxud da ki, portala girişdən o da yüksək səviyyədə deyillər. Hə. Yəni ki, orta bir təbəqə var, onların da belə əl çatan olması üçün yəni bu proseslər tənzimlənməlidir. Siz çox doğru vurguladınız. Dövlət agentliyinin əsas funksiyalarından biri də eyni zamanda dövlət xidmətlərinin sadələşdirilməsidir. Aha. Burada təkcə söhbət elektronlaşmadan deyil, elektron olmayan xidmətlərin də sadələşdirilməsi ilə bağlı biz hər il təkliflər irəli sürürük hökumətdə ki, bu xidmətləri sadələşdirə bilərik və mütəmadi olaraq dövlət xidmətləri sadələşdirilir. Əgər dövlət xidmətlərini sadələşdirilmədən biz rəqəmsallaşmaya getsək, artıq birincisi həddən artıq dövlət büdcəsi vəsaitlərinin xərclənməsinə, israfına gətirib çıxaracaq. İkinci tərəfdən isə vətəndaşların qarışıq xidmətlərə müraciət etməsinə səbəb olacaq ki, vətəndaşlar bəzi hallarda offlayn yerində xidmət almağa daha çox rəğbətli olacaq, nəinki elektron xidmət almaq. Fariz müəllim, biz rəqəmsal transformasiyadan danışırıq və bu istiqamətdə bundan sonra atacağımız addımları da deyirik. Bu bəlli məsələ. Məsələn, bir tərəfdir. Məsələn, digər tərəf var, bizim regionlarımız var. Məsələn, regionlarımızda elektron xidmətlər hansı səviyyədədir? Yəni, bu gün rəqəmsal transformasiyanı biz regionlara da eynən paytaxtda olduğu kimi yönləndirə bilirik mi? Yoxsa orada hələ də bizim problemlərimiz var, problemlərin aradan qaldırılması istiqamətində atacağımız addımlar var.
İstədim bununla bağlı fikirlərinizi. Ümumiyyətlə, Dövlət Agentliyinin Elektron Hökumət İnkişafı Mərkəzində xüsusilə çalışdığı bir neçə auditoriya var. Fərqli insan qrupları var. Məsəl üçün, sahibkarlar var, məktəblilər var, tələbələr var, evli olan şəxslər var, subay olan şəxslər var. Yəni, fərqli kateqori insanlardır. Ona görə bunu da eyni zamanda şəhərdə olan insanlar, regionda olan insanlar olaraq bölürük. Biz bu yaxınlarda yeni bir layihəmizi artıq vətəndaşların ilkin olaraq fikirlərini almaq üçün təqdim edəcəyik. Bu, rəqəmsal icra hökuməti layihəsidir ki, regionlarda xüsusilə də icra hökumətləri vasitəsilə bir çox xidmətlər göstərildiyinə görə vahid bir portalın olması, vətəndaşların bir nöqtədən xidmətlərə müraciət etməsi. Bu yeni portaldır. Yeni bir icra hökuməti layihəsidir, rəqəmsal icra hökuməti layihəsi. Bu portal vasitəsilə də vətəndaşlar 40-a yaxın xidmətə onlayn şəkildə müraciət edib xidmət alma imkanları yaranacaq. Amma rəqəmsal elə bir şeydir ki, bunun məkanı yoxdur. Təbii. Bizim ümumiyyətlə yaratdığımız bütün portallar yalnız Azərbaycanda olan vətəndaşlar üçün yox, Azərbaycandan kənarda olan vətəndaşlarımızın da xidmət alması üçün imkanlar yaradır. Və biz bu günləri statistikaya baxdığımız zaman heç də deyə bilmərik ki, regionda rəqəmsallıq aşağıdır. Orada da kifayət qədər xidmətlərə müraciət edən insanlar var, xidmət alırlar. Və paralel olaraq da regionda həm də asan xidmət mərkəzləri açılır. Asan xidmət mərkəzlərinin açılması da regionda gənclərin proseslərə cəlb olunması, könüllü proqramından keçməsi, onların savadlığının artması və ətrafdakı olan insanlara da dolayısıyla təsir etmiş olur ki, onlar da xidmətlərdən istifadə etsin. Bununla yanaşı bizim müxtəlif rəqəmsal savadlıq layihələrimiz var. Artıq bir müddətdən sonra bu layihələri daha geniş şəkildə əhatəsini artıracaq ki, qapı-qapı düşüb bütün vətəndaşlarımıza elektron xidmətlərdən, rəqəmsal xidmətlərdən, nəinki dövlət xidmətlə, eyni zamanda WhatsApp-dan, Facebook-dan və digər sosial şəbəkələrdən istifadə qaydalarını başa salaq. Çünki bu, ən böyük komponentdir. Nə yaradırıqsa, vətəndaş məmnuniyyətinə nail olmaq üçün onun maksimum istifadəsinə nail olmalıyıq. Artıq bir məsələni də qeyd edeyim, Fariz mənim fikrinə əlavə olaraq. Artıq bir neçə icra hakimiyyəti ilə əməli şəkildə işlərə başlanılıb. Artıq icra hakimiyyətlərinin xidmətləri təhlil edilib. İlkin texniki sənədlər hazırlanıb. Yəqin ki, qısa müddət ərzində bu layihənin həyata keçirilməsi ilə bağlı işlərə başlanılacaqdır. Mən sizə təşəkkür edirəm və qeyd edeyim ki, bu mövzuda biz nəinki saatlar, günlərlə danışsaq, yəni bitməz. Çünki rəqəmsal transformasiya olduqca çox şahəli bir mövzudur və bu istiqamətdə ümid edirəm ki, bizim gələcək günlərdə də efirlərimiz olacaq və biz daha belə deyək, bol informasiyanı bizim izləyicilərimizə ötürə biləcəyik. Bir də sizə təşəkkürümü bildirirəm. Qeyd edeyim ki, bizim bugün əsas mövzumuz rəqəmsal transformasiya idi və studiyamızın qonaqları Asan Xidmətinin sədri müavini Ceyhun Salmanov və Elektron Hökumətin İnkişaf Mərkəzinin direktoru Fariz Cəfərov idi. Bizdən hələlik bu qədər, siz səriyalı izləməyə davam edin.